açılması bugünden itibaren büyük ihtimal şey, bundan sonra çünkü bütün imtihanlarımı da yani imtihanlarımı da İngilizce'den testlerinizin haline başlayacak. Bu da bizim bugünkü yani 24'ünden her bunun 24'ündeki mevcut sınavımızın zaddı. Ve birinci yani 76'dan 80'li sola göre hamısı listening sualları olduğuna göre ve listening'e gelen şey bu aslında nasıl zahitinde de biraz nasıl olur. Ona göre bir başa başlayıp esas suallardan listening adresi olan suallardan. Birincisi, 81. sualda choose equivalent of the given sentence'lerinde verilmiş cümlenin equivalentini tapın. Equivalentin deyəndə sizden fikrin birebir eynisini, yani bu cümlenin karşılığını istəyir. Ve cümlede söhbətlərə gedir. The only members of the cat family that can roar are lions, leopards, tigers and jaguars. But lions are by far the loudest. Deməli, pişi növünün, yani pişi ailəsinə aid olub da nərildiyən pişi növləri, şirlər, leopardlar, pələnglər və jaguarlardır. Ancaq şirlər, ublərdən qat-qat daha yüksək səslə nərildiyənlərdir. Deməli, indi burada əsas məntiq növdən ibarətdir. Deməli, 4 dənə pişi növündən söhbət getdi, hansı ki, bunlar nərildiyə bilirlər və bunların içində ən gür nərildiyən hansıymış? Şirlər. Eyni fikrə biz ekvalent axtarırıq. Eyni fikrə ekvalent axtaranda nə diqqətləyəcək? A variantına başlayırıq. Lions, leopards, tigers and jaguars are the only four cats that can roar. Deməli, şirlər, leopardlar, pələnglər və jaguarlar pişi növünə aid olub nərildiyən 4 heyvanlar. 4 pişi növüdür. Hərdən ki, digərlərindən daha çox, the others can roar as loudly as lions do. Hərdən ki, digərləri şirlər qədər yüksək səslə nərildiyə bilmir. Yəni, buradan da belə bir məntiq ortaya çıxır ki, hamısı nərildiyə bilir, amma istənilən yüksək nərildiyə bilir, hansıdır yüksək səslə? Təbii ki, şir. Yəni, bizə verilən birinci cümlənin ekvivalenti olaraq A variantını götürə bilərəm, çünki fikir tam üstə düşür. B-də, sinsin üçüncü mənası da var. Since lions come from the same cat family as leopards, tigers and jaguars do, they can roar as loud as the others. Şirlər də, deməli, leopardlar, pələnglər və jaguarlar kimi eyni pişi ailəsindən gəldiyinə görə, onlar kimi yüksək səslə nərildiyə bilir. Yox, onlardan daha yüksək səslə nərildiyini. B variantı səhvdir. The roar of a lion is enough to make other animals such as leopards feel frightened. Deməli, şirin nərildisi kifayət qədər digər heyvanları qorxudabilir. Məsəl üçün deyir, leopardlar kimi. Məsələn, leopardları qorxudur mənasında. D variantında, like leopards, tigers and jaguars, lions are among the members of the cat families that can roar. Deməli, leopardlar, pələnglər və jaguarlar kimi şirlər, şir ailəsinin içində nərildiyə bilərlər. Əlaqəsizdir, yuxarıdakı cümlənin cavabını tam edəmir. Şirlər, leopardlar, pələnglər və daz iki dəfə şirlər deyildi. Lions, leopards, tigers and lions can roar. Deməli, şirlər, pələnglər, leopardlar, pələnglər və şirlər nərildiyə bilirlər. However, the roar of a lion is not as frightening as the roar of the others. Hərdən ki, vəxt ancaq şirin nərildisi, o billərin nərildisi kimi qorxucu deyil. Yəni, burada da hamısını analiz edəndən, hamısını ekvivalent məntiqindən baxanda yuxarıdakı cümlənin tam mənasını ödəyən bir dənə olur A variantı.